Azərqaz İstehsalat Birliyi yeni şəffaf sayğac qutuları təqdim edir. Qutular həm mexaniki, həm də elektron sayğaclar üçün asanlıqla istifadə ediləcək. Xarici təsirlərə, xüsusən də zərbələrə davamlıdır. Beləliklə, sayğaclara müdaxilələr minimuma inəcək. Qutu ayrılıqda iki yerdən mühürlənir. Abonent ilə birlik arasındakı yersiz mübahisələr ittihamlara əsas qalmayacaq. Dövlət yoxlanışı zamanı sayğac qutu ilə birlikdə götürüləcək və müvafiq məsələdə abonentin öz iştirakı ilə açılaraq lazımı prosedura təqdim ediləcək. Abonent mexaniki sayğacın göstəricisini qutunun üzərindən asanlıqla oxuya bilər. Elektron sayğaclarda isə qutunun üzərindəki kiçik pəncərə açılmaqla kart vasitəsilə balansı artırmaq mümkündür. Və bu qutuların tətbiqindən sonra artıq vətəndaşların, sayğacların qorunması məsələsi tam həllini tapacaq. Yəni bu həmin qutular ki, tətbiq olunacaq qutuları artıq heç bir zərbə ilə, digər zərbələrdən, mexaniki və digər təsirlərdən tam azad olacaq. Onu bu qutularda həm də müsbət cəhət odur ki, bu qutuların üzəri də blomlu olacaq. Yəni bunu hər hansı bir kim tərəfindənsə gəlib sayğacda hər hansı bir şüşəsinin sınması və digər məsələlərlə bağlı vətəndaşların narahat edilən məqamlar çox idi. Bir də ki, sayğac çıxarılan zaman həmin qutu ilə birlikdə çıxarılacaq. Həmin qutuda olan blom isə vətəndaşın iştirakı olmadan laboratoriyada açılmayacaq. Vətəndaş istəyənilən vaxtda həmin sayğacın açılışı zamanı imtina edə bilər. Ancaq bu imtina etdikdən sonra onun sayğacına baxış keçirilir. Amma onun bugün istənilən bizim abonentimiz o istənilən vaxtı laboratoriyada sayğacın yoxlaması zamanı iştirak edə biləcək.